Bərdə rayonunda gənc qız səhər saatlarında qaçırılıb. Ailəsi iddia eləyir ki, 23 yaşlı qızını qaçıran şəxsin 45-ə yaxın yaşı var və narkotik vasitə səbəbindən həbsdə olub. Bu isə ailənin narahatlığını artırır. Bu səbəbdən ailə dərhal polisə müraciət edib. Məsələ nə yerdədir? Baxaq. Bərdədə evlənmək məqsədi ilə 23 yaşlı qız qaçırılıb. Ailəsi qızın zorla bir neçə nəfər tərəfindən aparıldığını bildirir. Hadisə rayonun Uğurbəli kəndində qeydə alınıb. Kənd sakini 2001-ci il təvəllüdlü Sevinç İlqar qızı Abdullayeva səhər saatlarında işə gedən zaman avtomobil yolunun kənarından həmkəndlisi 45 yaşlı Fərhad Rızayev tərəfindən qaçırılıb. Qaçırılan qızın ailəsi və qohumları Fərhad Rızayevin narkotik alüdəçisi olduğunu iddia eləyir. Mənim qızımı oğruyublar. İki gündə mən qızımdan xəbər ala bilmirəm. Tanımadığım bir adamdır mənim, bəli. Neçə yaşı var qaçıran oğlanın? Qaçıran oğlanın 45 yaşı. İşə getdiyi vaxtı sahənin qıranı, çınarın yanında götürüb süpürüb maşına şeyliklər. Qız əllərindən çıxıb. Qız qaçıb, çığırıb, özü şeyliklər, qızı sürütdüyüb, çırpıb aparıblar, 2-3 nəfər. Oğlan 10 il yatıbdır həbsdə, Ayşə üstündə. İndi də əyəqində qandalı var. Elə onlar deyir, əlin hara qəlbidir, verin. Onsuz da qızı göstərməyirik. 45 yaşlı narkoman, türmədən təzə çıxmış bir insandır. Öz qızı yaşda uşağı götürüb aparıb. İnsan olsa biz onun dalıca düşmərik. İnsan deyil. Qaçırılan qızın ailəsi hadisə ilə bağlı rayon polis şöbəsinə məlumat verərək, övladlarının geri qaytarılmasını istəyirlər. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, aprel ayının 22-sində Bərdə rayonunda 2001-ci il təvəllüdlü qızın qaçırılması ilə bağlı rayon polis şöbəsinə müraciət daxil olub. Hazırda müraciət əsasında polis əməkdaşları tərəfindən faktla bağlı araşdırmalar davam etdirilir. Aslan Məmmədli, Məhəmməd Hacızadə, ATV Xəbər. Bərdə.